Herkes selam. Kanalımdaki yeni bir videoya hoş geldiniz. Bu video inöşeceğiz hakkında olacak. Bundan sonra yani bu videodan sonra birçok ayrı ayrı stacklara, frameworklere, library'lere ait olan videolar paylaşacağım. React olsun, Vue olsun. Bu şekilde. Maraqlı olan neydi mənə? Laravel'in documentation'ında gəzəndə Views səhifəsinə gəldim və burada Writing Views in React and Vue. Okey, başladım bunu oxumağa. Gördüm ki burada danışır və bir çox developerlar təbii ki front-end application'lar üçün Vue və React istifadə istifadə ola bilər. Və bunları istifadə eləmək çox rahat olur. Həm reaktivliyi üçün anında dəyişikliyi üçün məsələn hansı bir şey dəyişdiyində anında səhifədə dəyişir, həm də single page application yaratmaq üçün, yəni səhifə refresh olmadan navigation-lar eləmək, yəni routing-lər eləmək, client-side routing-lər eləmək daha rahatdır. State-i manage eləmək, idarə etmək daha rahat olduğu üçün React, Vue və Swift app-lərindən istifadə edir. Inertia-nın yanaşması necədir? Inertia JS bir library-dir. Və bu library-nin məqsədi single page application-lar düzəltməkdir, amma ki API-siz. Traditional köhnə variantdan istifadə edərək, client-side server-side routing-dən istifadə edərək. Məsələn, əvvəl köhnə traditional V-nə idi, səhifə yenilənirdi. Buradakı reload işarəsi, gördüyünüz kimi reload işarəsi fırlanır. Məsələn, gəldim bura view səhifəsinə vurdum, gördüyünüz kimi reload oldu. Bu şey yani bu traditional way'den istifade ederek single page application düzeltmekte. Hansı ki Inertia JS bunu xüsusi adapterlar var. Özün adapterları o sayede edir. Inertia JS'in biz esas sayfasına bakabiliriz. Gördüğünüz gibi build single page application without building API. API düzeltmeden single page application'lar yaratmaqdır. Single page application'lar nedir? Sayfanı yenilemeden content değiştirmek. Mesela demo app'a vurdum. Ben gördüğünüz gibi sayfa yenilenmedi ama növbəti bir sayfa açıldı. Yeniden kaydıram introduction'a. Dediği kimi InnoJS deyir ki Vue, Svelte app'lerini modern single page app'leri React, Vue ve Svelte istifadə ederek yaratabilirsen InnoJS'in məqsədi köhnə server side routing istifadə ederek bu single page application'ları yaratmaqdır. Hər hansısa bir backend'den işləyir. Xüsusilə də Laravel üçün. Yəni xüsusilə deyəndə Laravel üçün çıxarıldı. Sonradan artıq səhv eləmirəmsə başqa adaptörlər də əlavə edildi bura. Biz başlayaq. Laravel'de burada starter kiti bilirsiniz. Breeze və Jetstream var. Və Laravel bir bootcamp burada çıxarıb biz üçün. Bu bootcamp'da bizə izah edir ki Inertia.js-dən istifadə edərək xüsusi bir həm Laravel Breeze-dən istifadə həm də Inertia.js-dən istifadə edərək traditional, yəni köhnə server-side routing-dən istifadə edərək single page application düzəldəcək. Maraqlı oldu mənə, mən də bura daxil oldum. Belə bir səhifə qabağımıza çıxır. Burada introduction-lar verib cheaper application-ı düzəldəcək. Həm Blade-dən istifadə edib düzəldir, həm də JavaScript-dən, Vue və React-dən istifadə edərək. Biz JavaScript-dən Inertia-nı istifadə edərək başlamaq istəyirik. İlk öncə biz nə eləməliyik? Burada Laravel-i install eləməliyik. Mən köhnə dərsimdən bu Chipper-ı saxlamışam və Chipper-ı sildim. Terminalımı açıram burada. Terminalı açıb burada Laravel app-imi run edirəm. Sonra app-in içərisinə daxil olub PHP artisan serve edəcəm. Bu görüntü önümə çıxmalıdır mənim. Okay. CD dedim, clear PHP artisan serve dedim. App'im 8000 portunda çalışır. Gördüğünüz gibi Laravel'in default sayfası, welcome sayfası qabağıma çıxır. Okay, next neymiş? SQLite istifadə edəcək DB üçün. Biz de DB connection SQLite saxlayaq. Burada kod, Visual Studio kodumu açıram. Artıq bu terminal mənə lazım olmayacaq. Bunu niyə saxlamışıq burada? Ala. Okay, .env faylımı açıram. Buradakı bütün DB credential'ları silib sadece DB connection SQLite yaradıram. Mən PHP artisan migrate deyəcəm sonra bu database'in altında bir SQLite
yaratacak. Docker'dan da instal edebilirsiniz, yükleyebilirsiniz. Bize Docker lazım değil. Neymiş? Application yet start by Laravel Breeze'den istifade ederek bize example göstermek istiyor. Okey, biz de bunu istedik. Ona göre de PHP Composer'dan Laravel Breeze'i getirerek query edek. Dev dependency olarak, gördüğünüz gibi dev dependency olarak install edeceğiz. Composer require Laravel Breeze ve dev dependency olacak. Vue'nu install edeceğiz. PHP Artisan Breeze install Vue template ile install edeceğiz. Okey. Bu eyni zamanda mən üçün npm install da edəcək. Npm randevi götürdüm. Əslində mən avtomatik olaraq npm install eləməsini istəmirdim. Çünki npm istifadə etmək istəyirəm mən. Okey. Müəyyən vaxt alacaq bunu install etməsi. Az qalıb install. Gördüyünüz kimi node modulsum gəldi bura. Mən buna npm run dev deyəcəm. Npm istifadə edərək. Buradakı vtap-ıma baxa bilərsiniz. App URL-imdə local host-dur. Səhifəmi yeniləyirəm. Yaxşı eləyirəm. Bunun üçün də yeni terminal almaq üçün PHP Artisan söyləməm lazımdır. Çünki serverimi mən dayandırmışdım. Okey, səhifəmi yenilədim. Gördüyünüz kimi login və register gəldi. Registerə gəldim. Elvir. Bu Breeze template-idir. İbrahimli, Elvir. Elvir, burada var. Bundan istifadə edək. Şifrəmi yazıram. Register dedim. Database file path SQLite doesn't exist. Okey. Bunun üçün də biz nə etməliyik? Gəlin ilk öncə bir bunu etməzdən əvvəl serverimi başladım. Okey, biz template'imizi görə bilirik. Close. Localhost'umu açtım. Login və register səhifəsini mən burada görə bilirəm. Okey mi? Gördüyünüz kimi mən navigate elədiyimdə buradakı refresh ikonu refresh olmur səhifə. Forgot password'a da girdim. Refresh olmur. Okey. Gördüyünüz kimi register'a girdim. Səhifə refresh olmur. Bu mənə onsuz Inertia'nı avtomatik olarak yükləyəcək. Gördüyünüz ki, Inertia.js və Vue.js'dən istifadə edir bu Laravel Breeze. Bu anda Vue'nun versiyası niyə 2.6? Package.json Vue'nun niyə 2.3'dü? Bu mənim üçün niyə 2 başa düşürmə? Okey. 2.6 deyil əslində 3 istifadə edir. Okey. Tamam. Əslində buna baxa bilərik biz. Resources-ın içində view var. Burada yaratma JS components gəldi. Əslində composition API-dən istifadə edib. Amma nə isə. Okey, bizim toolumuz Webalizer düzgün istifadə, yəni düzgün göstərmir. Npm run dev dedim. PHP artisan migrate deməliyəm. Bunun üçün də qayıtdım. Burada serverim run olsun. PHP Artisan Migrate dedim. Bəli, bu deyir ki, mənə SQLite database-in exist deyil. Database və database-in altında, yəni bu qovluğun altında sənin üçün database SQLite yaradacağım. Məncə yes deyirəm. Bu arada əgər migration-lar run olmadı, couldn't find driver dedisə, PHP-nin PHP SQLite 3 extension'ı var. Bunu yükləməlisiniz. Ya da PHP yeni faylında aktiv etməlisiniz. Okey. Deyirik ki biz continue creating creeps. Allah. Now you're ready to start building your new application. Let's allow our user to post short message called creeps. Okey. Register'dan keçək. Eyni qayda. Buradakı parol təyin etdim. Register dedim. Okey. Login oldum. Burada dashboard'um var. Dashboard'um var. Board neydi? Profile səhifəm var. Update edə bilirəm. Gördüyünüz kimi səhifə
yenilenmeden navigate eriyebilirim. Bu da Vue.js'in kömürlüğüyle ve Inertia.js'in kömürlüğüyle yaratılan bir şeydi. With application'ın bana lazım değil. Okey. Bunu ettik. Keçey. Bizim için Modes Migration Controller lazımdı ve Crip modelini yaratacak. MRC bu demedi ki Migration yarat, Resource Controller yarat. Benim üçün. Gelin biz de edelim. PHP Artisan Make Model Crip. Crip'ti MRG. Okey, controller mı yarattı, migration mı yarattı, model creep'i mi? Neydi? Creep. Creep yok. Kirp. Ne de okunur? Kirp olarak okunur. Kirp olarak okunur. Chirp. Click. Chirp. Chirp. Chirp olarak okunurmuş. Burada biz neyine bileriz? Gelin bir migration'ı silelim. Delete, okay, up, HTTP controllers, controller'ı da buradan silek. Bir de modelim var, model, delete, okay. Böyle bunu kopyalayacağım buradan. Okay, migration controller ve modelim. Mənim üçün təyin olundu. Keçək next step'e. Burada da dediğin kimi help yazarak sen bu MRG'nin ne olduğunu bilebilirsen. Okey, bu faylları yarattık. Routing etmeli. Bunun için de Crip Controller'ı ve PHP'de təyin etmeliyik. Ve Resource Controller'lar yaratırıq. Ancak Index ve Store istifadə ederek Middleware, Out ve Verified'dan istifadə edəcəyik. Okey. Web.php'mi açıram. Okey, burada Breeze'in root'ları var. Gördüğünüz kimi Inertia Render'ini istifadə edərək dashboard komponentini gətirib. Biz de lazım deyil. Bir de Out PHP bizim gətirib burada. Root'lar təyin edib. Logout'du, verification'du falandı filandı o şekilde. Okey, gəlin biz de burada özümüz üçün harada təyin edək bunu? Başında təyin edək. Route deyirəm. Ne şeylə resources'dur. Creeps. Okay. Resource. Creeps. Creeps'dir. Creep controller'u. User controller nədir? Creep controller klası olacaq. Only Index ve store metodunu istifadə edəcəyik. Bu resource üçün mən istifadə edəcəm nəyi? Middleware, bunu da out və verified. Email verification olmalıdır, ona görə mi? Verified. Okay. Allah, bu şekilde neyledim ben bunu təyin edebilirim. Okay, cool. Hiçbir problem yoktu. Qayda bootcamp'a root list edip buna bakabiliriz. Biz PHP artisan root list edip PHP artisan route list. Burada benim route'larım gelir. Gördüğünüz gibi get creeps index metodu ve store metodunu çağıracak Crip Controller'da. Crip Controller'ıma geldim. Resources Controller'ın bütün metodlar benim için təyin olup bize lazım olan ilk index metodudur. Okay. Let's test our route and container by returning a test message from the index method our new Crip Controller. Okay. Return response bu şekilde diyeyim. Return response hello world. Return response hello world. Application'ımda da creeps dashboard yok tabii ki.
Gördünüz mü? Hello world. Geldi buraya. Cool. Guideram Bootcamp'e Hello World demiştir. Gel böyle de tutalım ki bu root'u sakladım ben. Biz hal-hazırda burada login olmuşuq. Geri çektim. Bu sayfaya çatmak istedim. Gördüğünüz gibi bizi login page'e yöneltti. Hello World'u ne inebiliriz? Burada görebilir. Avtomatik olarak beni geri sayfaya döndürdü. Dashboard'a girerim. Okey, bu şekilde. Hala işleyir bizde. Yani login check'te authentication'da işleyir. Not impressed yet. İmpres edip bizi. Hakikaten hal-hazırda ben devam etmek istiyorum. Nedir burada? Inertia render creep chirps creeps bu chirps index. Demeli chirps kovluğu index few'nu ne ineyecek benim için? Çağıracak. Okey. Bunun için de ben gelip burada ne ineceğim? Resources views js components new folder Herbs. Aslında bu yok. Burada pages var mı? Ha, okey. Components de yok. Pages de. Yeni folder yaratacağım. Buna diyorum chirps. Ve bu chirps'in altında da yeni file yaratıp bunu index.view diyorum. Okey. Ve indi inertia renderden istifade edilir. Bu index view'ya bir şeyler gönderebilirim ben. Bunun için de neyle? Bu lazım değil benim için. Mene daha doğrusu. Inertia. Gördüğünüz gibi Inertia'nı dahil etti burada. Render. View'un adı. Curves. Index. Ve buraya malumatlar vereceğim. Okey cool. Malumatlarım da gelecek. Gelin view file'ımı yarattım. Oyun içerisine buradaki verilen kodları alav edeceğim. Avtomatik olarak Tailwind'i de bizim için yüklü Laravel Bridge. Ona göre de burada Tailwind klaslarından istifade edip. Okey, burada ne ineyip? Neymiş? Okey setup'tı. Bunu neyse pas geçe bu lazım değil bize. Okey. Use form inertia'nın altındaymış. Forum'dan istifade edecek. Burada burada da inertia'da use form diye aktarsaz tapabilmirik mi? Form sana. Forms var. Bir form tayin edirikse prevent submit metodunu tayin router post transfer posta şey edecek formda value'ları bu şekilde olacak. Okay. Use forms'tan istifade edebiliriz. Yani bunu bize burada gösterir mi? Ya yani, okay, form helper'ından istifade edip helper mi geldi bu yoksa composer yedir? Helper designer dedi. Composers geldi bu ya. Okey. Form post use form dedi. Form post login. Okey. Form submit var, get var, post var, put var, patch var, delete var. Formun altında bunu. İstifade de form post preserve scroll through. Scroll'u koru. Okey. Neymiş? Submit method support all the type of visit options such as preview. Okey. Bize lazım değil. Biz gayda. Bu inertia'nın birçok hususiyeti var. Ben buradaki lazım olan şeyleri yükledim. Gördüğünüz gibi bunun authenticated layout'u var imiş. Ondan istifade edilir. Yani bu hisselere sadece hal-hazırda biz toxunmayacağız. Inertia dersleri gelecek. Sadece burada göstermeyi de məqsədim nədir ki bu proses necə işləyir və inertia bize buradan ne katabilir onu göstereceğim sizlere. Okey. Bunları biz təyin etdik. İndi sayfamıza bir qayıdaq görək. Refresh edirəm. Okey, heç nə yoxdur. That's refresh the page in your browser to see new form render. Okey, bunun üstünde biz
Girdim, gördüğünüz gibi Allah. Creep'im geldi bura. Bu niye bu boyda oldu? Niye bu stilimi almadı benim? Authenticated layout'umdu. Bunun içerisine girip bakabilirim aslında. Okey. Arda. Aha. Okey, ben sayfam geldi buraya. Bir de ben localhost 51.73'e gelsem böyle vid serverimde run edir. Artisan serve buradaymış. Aha. Allah. Okey, böyle bir forum mem önüme geldi. Birazdan düzelteceği bu sırf bunu content'in içerisinde olmalıydı. O da linkten bağlı olan bir şeydi. Link alabilsek orada düşecek. Okey, authenticated. Let's take a moment to add link to the navigation menu provided by Breeze. Authenticated layout menüsü varmış. Ve biz de gelin bu menünü götüre alabı edek. Hara. Bu authenticated layout'a. Bura. Okey. Alave ettim. Okey, Crips'in buraya geldi. Gördüğünüz gibi dashboard dedim. Crips'in buraya geldi benim. Crips root'um geldi. Bir de responsive için de responsive link'imi alave edeceğim. Var mı burada responsive link? Aa, okey, buradaymış. Telefon versiyası için. Okey. Aha. Okey, Crips'im burada. Telefon versiyası için de. Okey. Cool. Allah. Hala ki yaxşı gelir. Gördüğünüz gibi sayfa yenilenmeden biz rutlar arası navigate edebiliriz. Hem de title'ımız da burada görseniz. Yani index view'a gelip burada title'ı da değiştirelim. Dedi ki my chirps. Gördüğünüz gibi my chirps oldu. Ctrl U dediğimde sayfanın source'una baktığımda gördüğünüz gibi title inertia label sağ ol. Aa, bu çünkü script'ten değiştiği için. Okey, tamam. O bize lazım değil. Keçer buraya. Saving the creeps. Allah. Bize lazım olan yeni chirps yaratmak istedik ise onu necə istifadə edirik? Deməli chirps controller'a gəlirik. Buradaki store metoduma yeni məlumatları əlavə edəcəm. Okey, gəlin bunları əlavə edək. Store metoduma əlavə etdim. Mesaj gələcək. Hansı ki message buradaki input'tu. Buradaki message gelecek. Okey. Ve bunu required değil. Buradaki Laravel'ın validation'larına istifade edilir. Request user creeps create validated. Okey. Burada creeps relation'ı olmalıydı. User'ın altında. User. App models diyorum. Gelin. Public function chirps. Chirps da bu. Klikler. Okay, return diyorum. This has many chirps class. Okay. Relation'ı gördüğünüz gibi burada yaradırıq. Mass assignment protection koymalıyıq biz bura. Ona göre de fillable message'ı fillable alabı etməliyik. Bu chirps klasında. Üzür istəyirəm. Çarp klasında. İndi mən bu fayla girə bilirəm. Protected fillable.
Beraber olur. Message. Yerimi bir rahatladım. Düzgün oturmamışım. Okay, mass assignment'ı da burada koruduk. Ne lazımdı? Updating the migration. Tabii ki migration'ları yeni field'lere alabı olunmalıdır. Bunun için de creep chirps migration'ını açtım ve burada diyelim ki table foreign id olur, user id bu olur, constrained, bir de cascade on the delete. Okay, bir de burada table string message alabı edecek. Allah timestamp'ım var. PHP artisan migrate deyək. Bu clear edirəm. PHP artisan migrate dedim. Okay, create corpse table. Table'ım yaradıldı. PHP artisan tinker edib creep ol deyə bilərik. Bunun üçün də biz creeps'i ne etməliyik? Ne etməliyik? Bu funksiyonluğu işe salmalıyım. Bunun için biz ne edirik? Buradaki bir şeyi kaçırdıq. Aran kaçırdıq. Ha, okey. Kaçırdığımız hisse var mı orada? Yo. Testing it out. If you leave the message empty. Validation in action. Okay. Create edirik de. Bizdeki view hanı burada. Inertia store metodundaki view hanı benim. İndeksimi ala, navigation menümü ala. Saving edeme store metodumu tayin ettik. View var. Creeps index relationship tayin ettik. Ha, buradaki view'da bunu tayin edip benim. Haradadır bu? Index.view chirps'ın index.view'sunda benim için tayin edip bunu. Haradadır? Submit edir. Okay, prevent gördüğünüz gibi forum post root Chirp Store. Yani bu Chirp Store hardadır? Onu göstereyim size. Web.php'mi açıram. Buradaki resource'u istifade ettim. Store metodumu istifade edirəm. Adi Laravel braid'inden necə istifade edelim? Mesela root helper'ını. Burada da elə istifade edirəm. Success olduğunda da form'u reset edir. Form'un altındaki metodlarda. Burada gördüğümüz kimi. Okay. Clear errors, clear errors, field'ları yazabiliriz. Burada validation mesajları falan filan ve form reset var. Okay. Cool. Allah. Ben otomatik olarak my first chirps ve vurdum. Okay. Ben yeniden bu sayfaya kaytardı. Məlumat əlavə oldu olmadı onu görə bilmirəm. Bunun için de PHP Artisan Tinker'ı işlettim. Ve bəli Tinker'la nedir de səhv etmirəmsə. Ha, Crips all deyir. Chirps all deyir. Chirp. Chirp all. Bütün chirpları çəkir. Chirp. Chirp is not. Chirp class. Is not found. Models. Okay. Carps all. Gördüğünüz gibi user ID'si 1. User ID'si 1. My first scripts. Burada benim malumatım alabı edildi. Second chirp dedim. Yeniden buradaki komandımı çalıştıracağım. Okay. PHP artisan
artisan tinker dedim. Çörp oldu İrem. Okey. Salam dünya. Əlavə etdim. Buradakı network-ıma baxıram. Salam dünya 2. Okey. Payload response'um da for redirected. Okey, redirect olub component preview deyirəm. Komponentim gəlib. Görelim gəlib. Route'um gəlir, zengtum, user out user, ml1, okey, ala. Okey, məlumatımı görürəm. Continuous showing charts, okey. Neymiş? İndeks səhifəsində avtomatik olaraq biz yeni bir şey əlavə etməliyik bura. O da neymiş? Charts'ları çəkəcəyik. Charts kontrolörümə gəldim. Buradaki view'ları hal-hazırda da lazım deyil. Bunların hamısını silirəm. İndeksə gəldim. Və yeni data verəcəm. Chirp. Chirp modelindən istifadə edirəm. User relation eager load edəcək. Və ID ilə neyimi götürəcək. Latest descending order edəcək. Və get hamısını çəkəcək. Əslində bunu get hamısını çəkmək daha doğru deyil. Pagination'dan daha sürətli eləyə bilərsiniz. Təbii ki, testing purpose olduğu üçün. Ha, okey. Ctrl C. Clear dedim. Okey, Allah. Bu körpüleri biz istifadə, körpüleri istifadə etməliyik. Bunun üçün də connecting user to the chirp. Ha, chirp modelində user relation'ını təyin etməliyəm mən. Chirp modelində bu relation'ı gəlib bura əlavə etdim. Belongs to import class, okay, import etdim. Sonra updating component, our component. Components'in içərisində chirps deyə bir view, chirp deyə bir view təyin edəcəm. Haradadır bu? Okay. New file chirp.view. Və bunun contentini də burada bizim üçün təyin olunan məlumatı ne edeceğim? Bura əlavə etdim. Okey, bu ne indir? Bizə prop göndərir. Chirp prop'u və bu chirp prop'unu biz istifadə edə bilirik burada. Əla. Okey, əla. Creep kontrollarına geldim. Creeps index. View miydi burada? Və bu okey, ala. Komponentimi aktiv elədi. Buradakı mənim creeps index view'umu da update eləyəcək. Neymiş? Creep view gələcək bura. Burada chirps. Daha doğrusu chirps view'a yeni bir şey gələcək. O da neymiş? Komponent gələcək. Chirp komponenti gələcək. Və burada da define props ilə də props ilə də chirp chirps prop'u gələcək. Gördüyünüz kimi. Və yeni bir burada addition olacaq. Nəymiş? Burada v4 olacaq. Chirps'lər və chirp'lərin ID'si və chirp'ün özü chirp komponentinə veriləcək. Ala. Formun altında. Okey. Gəldim. Okey. Tamam. Biz bunu görməliyik burada. Okey mi? Buradaki view'nun hamısını götürək. Bəlkə yeni bir şeyler alıb alınır. Burada göstərilməyib bizə. Index view'uma gəldim.
komponenti ala okey, benim sayfamda bu niye görsedilmir? Arada ses sef mi ettik? Aa okey. Gördük burada, gördüğünüz gibi. Sayfanı save etmemiştim. Onun için de burada auto save var. Auto save'i aktive edeceğim. Ne yazdığımda sayfa. Salam dünya 2, salam dünya second chirps, my first chirps. Okey. Gördüğünüz gibi bütün chirps'lar buradadır. Hatta bize Laravel dedi ki ekstra olarak npm install djs'i install edebilirsen. O server saklıyor. Burada da npm install djs'i install edelim. Okey. Ve npm run dev diyorum. Okey dedim. Ben djs'in djs extend relative neymiş? DCS'i dahil edeceğiz. Package'in özünü dahil ederek bizim chirp fiuna yönün içerisine okey dahil ettik ve days extend relative date time relative time diyerek ve burada da update edeceğiz. DJS from now. Okey. Anı bizim bunu sildik. Ben lazım olan budu. DJS from now. Okey, bu fonksiyonu. Okey, ala 7 dakika bel alaba olunup 7 dakika bel alaba olunup bu şekilde. Okey. Continue allow editing chirps. Edit sayfasını. Ona göre de update'i burada aktif etmeliyim ben. Birinci root'uma gelirim. Web.php. Close others dedim. Burada gelirim. Store istifade etmişti. Update istifade edeceğim. Okey. Yaddaşa verdim sayfanı. Updating our component. Next nedir? Chirp komponenti update edici editüsünü hazırlayacak. Burada əlavələr var. Əlavə komponentlər gələcək. Hardaymış? Chirp Fiuma. Bu hissəyə əlavə komponentlər gələcək. Okey, DJS falanlar filanlar. Üzr istəyirəm. Okey. Komponentlər gəlsin burada. Ref Dropdown komponenti varmış. Komponent field onların hamısını biz daxil etməliyik. Və burada da propları bunu siləcəyik. Artıq propları bir dəyişənə və use forumdan istifadə edəcək. Və template'imiz de yenilənib. Okey. Bunun üçün de ne edəcəm mən? Deməli böyle bir şey alav edeceğim. Bunun altına. Okey. Sonra ne diyeceğim? Bir drop down komponentimi de alav edeceğim. Hara divin altına mı? Ha, okey. Divin altına drop down komponentimi alav ettim. Alav ettikten sonra da burada forum komponentini alav edeceğim. Hansı ki bu şekil. Okey, komponentlerimi alabilirim. Updating our controller. Update method, update metoduna böyle bir şey alab edeceğim. Bunun için de chirp controller'ımı açıram. Burada benim için update metodumu dahil edirəm. Authorize update. Bu authorize edir ki, eğer update'i update edebilir mi? Yoksa yok. This authorize method. Okay. Ala.
Özür istedim. You may have noticed the validation rule duplicated with the store method. You might consider extracting them using Laravel formula request validation. Okay. Which makes easy to reuse validation rule and keep your controllers. Okay, tamam. By default, the authorize method will prevent everyone from enabling to update the chirp. We can specify who allowed to update. Bu da diyor ki bir policy var. Daha doğrusu authorize metodu hamsını icazə verməyəcək əlavə etməyə. Onun üçün də yeni policy yaratmalıyıq biz. Chirp policy. Policy-mizi yaradırıq. Policy-nin içərisinə gəlib update metoduna da chirp user is user. Yəni chirp-in öz useri bu userdirsə, o deməkdir. Əlavə etməliyik. Okay, testing out. Time to test it out. Go ahead and edit a few chirps using drop-down menu. Okay. Gördüyünüz kimi burada edit deyirəm. Salam dünya 2. Save dedim. Gördüyünüz kimi salam dünya şəklində yerdi. Onu da edit deyirəm. Salam dünya. Dəyişdirildi. Save'a bastım. Gördüyünüz kimi dəyişdirildi. Və edited 1 minutes ago. Okay, cool. Bizə yeni əlavə olunan burada drop down idi və bir form əlavə olunurdu. Əslində çox gözəldi. Gəldi, formumuz əlavə edildi, update etdik. Super cool. Style superdir. Ala deleting chirps var imiş burada. Destroy metodumu təbii ki əlavə edirəm webphp-mə. Destroy destroy metodumu istifadə edəcəm və controller-da da destroy metodunun içərisinə bunları əlavə edəcəm. Ardadır mənim destroy metodum burada. Okay. Əlavə etdim. Authorization üçün delete metodunun içərisinə bunu əlavə edəcəm. Üzr istəyirəm. Delete. Nəymiş? Update user return this. Yəni bu user çörpü update edəcəkmi? Yəni o onu yaradan userdir yoxsa ya və yaxud ona authorize, yəni daha doğrusu access-i var mı? Yəni permission-ı var mı? İcazəsi var mı? Updating our component chirp view-nu update edəcəyik. Bunun üçün drop down link komponentini istifadə edəcəyik. Chirp view-nun altında burada bu şəkil əlavə etdim drop down linkimi. Hazırda mənim mouse-umda problemlər yaşayıram. Bunu dəqiqə bir səhifəni atır önə. Nə edəcəyik? Drop down linki də edit button-ın altına əlavə edirik. Edit dedim. Okay. Bu butonun altına əlavə edirəm. Drop down linkdir. Okay. Bu şəkildə testing və test edək. Dashboard-uma gəldim. Salam dünya. Delete dedim. Okay. Salam dünya. Delete. Və bunu da sildim. Səhifəmi yeniləsəm gördüyünüz kimi hamısı nə oldu? Getdi və edit də edə bilirəm. Okay, bu notification-lar və eventlər var. Bu hissəyə mən daxil olmayacağam. Bu hissəyə siz bu hissəni edə bilərsiniz. Yəni çox sadədir. Copy paste edin və nəyin necə baş verdiyinə baxın. Əsas məqsəd burada yəni prosesin necə işləməsidir. Gördüyünüz kimi view-dan istifadə etdik, chirp-ü əlavə edə bildik. Məsələn, my second chirp deyirəm. Chirp dedim və chirp-ü əlavə etdim. Gördüyünüz kimi səhifə yenilənmədən chirp-ü əlavə etdi. Amma biz server side routing-dən istifadə etdik. Inertia-nın elədiyi də tam budur. Default olaraq biz blade-dən istifadə etsəydik, Laravel-in özünün blade-ində istifadə edəcək, səhifə yeniləniləcəkdir. Amma view-dan istifadə etdik və view-dan istifadə etdik, API düzətmədik və köhnə server-side routing-dən istifadə etdik bu şəkildə. Yəni, burada da dediyim kimi də məlumatlar necə gəlir, sizə göstərim. Məsələn, edit dedim, save dedim, gördüyünüz kimi
Mənim üçün header'ıma baxdığımda, özür istəyirəm. Gördüğünüz gibi put metodu gönderdi, chirps'e, yani bu da gelir update metodunun içerisinde update edilir ve bize get'le de sonra response'u nedir qaytarır. Bu şekilde gördüğünüz gibi proses çok süratli oldu ve inertia'nın da bize kattığı köhnə server side routing'den istifade edib React View Framework'ünü istifadə edib single page application'lar API düzeltmeden single page application'lara düzeltmeye yarıyor. Inertia ile bağlı bir çox dersim olacak. Kanalda başlayacağım Inertia.js'i izah etmeye. Ne şekilde istifadə edə bilərsin? Məsələn, burada biz Breeze'i istifadə etdik. Breeze avtomatik olarak Inertia'na daxil etdi. Biz özümüz konfigurasiya etmədi. Bunun için de Inertia derslerinde mən sizə izah edəcəm necə Inertia'nı biz bir proyektdə Vue, Laravel proyektinə daxil edə bilərik. Bu həm də Inertia.js-in server side rendering, SEO üçün server side rendering lazım olur bizə. SEO friendly olması üçün onun da necə tətbiq edildiyini sizə göstərəcəm. Bu video bu qədər. İzlədiyiniz üçün təşəkkürlər. Belə maraqlı yeni texnologiyalar, library'de, framework gördüğümde çalışacağım kanalda onun dersini çekip paylaşım. İzlediğiniz için teşekkürler. Kanala abone değilseniz abone olup videonu beğenmeyi aşağıda bildireceğim Instagram adresinden bana çatabilirsiniz. Görüşene dek hele.